Salam, əl-vaxtınız xeyir olsun. Kanalımızın dəyərli izləyiciləri, mən Seymur Rəfiyev hər birinizi salamlayıram. Bu günlərdə sizlər üçün ibtidai sinif müəllimləri üçün, həm sertifikasiya imtahanına hazırlaşan müəllimlər, həm Miq imtahanına hazırlaşan müəllimlərimiz üçün sayca sınaq 50-nin izahını verəcəm. Zəhmət olmasa kanalımıza abunə olun ki, hər video izahlardan xəbərdar olasınız. Eyni zamanda bizim ödənişli dərslərimizdən yararlanmaq istəyənlər 051 644 3154 nömrəsinə yazaraq dərslər haqqında ətraflı məlumat əldə edə bilərsiniz. Sınaq qruplarımızdan da yararlanmaq istəyənlər yalnız 70 sınaq olur hər ə, paketdə. Bu paketin qiyməti bir dəfə ödənilir. İstəsəniz 051 644 31 54 nömrəsinə yazaraq sınaq qruplarımızdan da yararlana bilərsiniz. İndi keçək əsas suallarımıza. 1-ci sualda bizə deyir ki, ədədi ortası ədədi ortası 13 olan x sayda natural ədəddən 6 ədədin ədədi ortası 9-dur. Digərlərin ədədi ortası 7-dir. X-i tapın. 13 ədəd ə, x sadə ədədimiz var. X sadə ədədimiz var. Bunun ədədi ortası 13-dürsə, buralıq 13-ə. Bu bizə cəm verir, cəm ədədlərin sayını verir. Cəm ədədlərimizin cəmini verir. Amma x ədədlərimizin sayını bildirir. İndi bizdən deyir ki, x sayı da natural ədədlərdən 6 ədədli ədədi ortası 9-dur, digərlərinin ədədi ortası 7-dir. Biz buradan yaza bilərik ki, bərabərdir yenə 13-ə. İndi x-i buradan vurub atsaq, demək 6 ədədinin ədədi ortası 9-dsa, 6-nı vurarıq. 9-a 54. Yaza bilərik biz bunu rahatcılıqla 13x, çünki ədədlərin hamısı 13-dür. O cəm bizə 13*x-dır. Çıxılsın 54 bölünsün x-dan 6 ədədin ədədi ortasını bildirdik, vurdu, çıxılsın 6. Digərlərinin ədədi ortası 7-yə bərabərdir. Bərabər edirəm 7-yə tezədən yaza bilərik. Vuruq açsaq ki bunu 13x - 54 = 7x - 42. Burdan olacaq 6 13-dən 7x çıxanda 6x = 12-yə x də bərabərdir 2-yə. Deməli digər ədədin integer ədədin ortası 7 idi. Amma biz tapdıq ki, x nədir? 2dir. Cavabımız olacaq A variantı. Növbəti sualımız isə ikinci sualdır. İkinci sualda ə, demək verib bizə ədədin təkliklər sinifinin rəqəmləri cəmi 17. minliklər sinifinin rəqəmləri hasili 60dır a vur b hasilini tapın. Təkciliklər sinfinə ayırıram burdan, sonra minlikləri burdan, milyonluqları da burdan. İndi baxaq. 6 üstə gəl b üstə gəl 3 bərabərdir 17 verir bizə. b də bərabərdir 17 - 9, çünki 6 ilə 3-ün cəmi 9 b də bərabərdir 17-dən 9 çıxsa qalacaq neçə? 8. Bu 8 b-ni tapdıq. İndi a-nın dəyər hasili, yəni a e, minliklər sinifindəki a * 4 * 5. Bu elə bir bizə 60. a bərabərdir 60 bölünsün 5-i 4-ə vuranda 20. a da bərabərdir 3. a 3-dür, b 8 tapdıq. Planın hasilini soruşmuruq bizdən. 8i buralıq 3ə 24. Cavabımız olacaq 24. Sonra keçək. Cavabımız B variantı olacaq. Növbəti sualımıza 3-cü sual. 3 avtobusda cəmi 87 sərnişin var. 1-ci avtobustakı sərnişinlərin sayı 3-cü avtobusdakı sərnişinlərin sayı 4 dəfə çox. 2-ci avtobusdakı sərnişinlərin sayından 6 nəfər azdır. 2-ci avtobusdakı sərnişinlərin sayını tapın. Deyək ki, 1-ci avtobus A olsun, B olsun, C olsun. Deyir ki, cəmi 87 sərnişin var. 1-ci avtobusdakı sərnişinlərin sayı 3-cü avtobusdakı sərnişinlərin sayının 4 dəfə çoxdur. Ə, deməli, ikinci avtobusda səhnişlər sayından isə 6 nəfər azdır. Deyək ki, 3-cü avtobusda x sayda adam var, 1-ci avtobusda bundan 4x qədər var. Amma 2-cidən 6 nəfər azdsa, 1-cisi, deməli, 2-ci nədə 4x + 6-dır. Buların cəmi neçədir? 87-yə bərabərdir. Baxaq x-darı toplasa 9x^6 = 87, 9x = 81, x = 9. Bizdən ikincisini soruşur, yəni bunu soruşur. İkinci avtobusdakısının da yazanda 4-ü buraram 9-a, üstünə də 6 gələrəm. 49-un 36, o da 642. Cavabımız 42, sərnişin olacaq. Növbəti sualımız 4-cü sualdır, pul məsələlərinə aid olan bir sualdır. Deyir: Həsən 5 qələm alsa 12 qəpiy artıq qalar. 7 qələm alsa 20 qəpiy çatmaz. Həsənin nə qədər pulu var? Yə, qələmin qiymətini bilmədiyimizə görə x qeyd edilirəm. 5x + 12 = 7x 7 qələm alanda 20 qəpiy çatmır. İndi 7x-dən 5x çıxanda 2x qalır. 12 ilə də 20-ni toplasaq 32 eləyir. X də bərabərdir 16. 16 qəpi tapdığımız deməni qələmin qiymətidir. İndi aparır təyin yerində yazmalıyıq ki, 16 vurulsun 5 üstə də 12. 92 qəpi. Həsənin 92 qəpi pulu var. E variantı cavabımız. Növbəti sualımız 5-ci sualdır. 23 < x-dan o da <= 90 6-dan 96-dan. Sonra 19 < y-dən o da <= 49-dan. Olarsa x y fərqinin ən tox x y fərqinin ən çox neçə ola bilər? Demə x-i biz maksimum böyük götürməliyik ki, y-i minimum kiçik götürməliyik ki, bizim fərqimiz daha böyük olsun. X-un yerinə mən elə 96-nı yaza bilərəm, çünki böyükdür bərabərdir işarəsi var. Bu olsun x. Y-un yerinə isə y-un yerinə 19-dan 1 vahid böyük. Əgər ki burada da kiçikdir bərabərdir işarəsi olsaydı və ya böyükdür bərabərdir işarəsi olsaydı biz y-də 20 götürə bilər, 19 götürə bilərdik. Amma burada 19 yox, 20 götürəcəm. Çünki 19-dan böyük olmalıdır. İndi bunların fərqi ən çox neçə ola bilər? 96-dan çıxırsan 20-ni, qalır 76. Cavabımız A e variantı. Növbəti sualımız, e, deməli, növbəti sualımız 6-cı sualdır. Deyir ki, çay boyunca iki körpü arasındakı məsafə 80 kilometrdir. Kater bu məsafəni axın ilə 2 saat 40 dəqiqəyə, axına qarşı 5 saata getdi. Katerin durğun sudakı sürətini tapın. Biz ilk öncə karterin 1 saatda getləsi yolunu tapmalıyıq. 2 saat 40 dəqiqəmiz 160 dəqiqə deməkdir. 160 dəqiqədə 80 kilometr gedir. 60 dəqiqə, yəni 1 saati tapmalıyıq. X gedir. X də bərabərdir 60 * 80 / 160. Olacaq 30 Demək, kater axın ilə, kater axın ilə gedir 30 kilometr. Gəlin indi bunu yuxarıdan yazaq. Katerin 1 saatda getdiyi yol 30 kilometr böl saatdır. İndi bizə deyir ki, geri qaydanda 5 saatda qaydır. Yəni 80-i bölürsən 5-ə. Çür 16 kilometr da geri qaydanda olan sürətdir. Bizdən katerin durğun sudakı sürətini soruşursa, biz demişdik ki, axın ilə varsa, axın əksinə də var, toplayıb ikiyə böləciz. İndi bizim sürətlər var burada. 30 axın ilədir, axına əksinə 16-dır. 30-un üstünə gəlirsən 16-nı bölürsən 2-yə. 23 km. Cavabımız D variantı. Növbəti sualımız 7-ci sualdır. Torbada deyir 12 mavi var. 12 mavi. 11 sarı var. 13 yaşıl var. 9 qırmızı var. Deyir 9 qırmızı qələm var. Ən az neçə qələm çıxarmaq lazımdır ki, çıxarılan qələmlərin içərisində bütün rənglərdən 4 dördü mütləq olsun? Yəni burada hər rəngdən söhbət gedir. Bütün rənglərdən olduğunu istəyir bizdən. Bu tipli misallarda nə edəcəyik? Böyüklükləri çıxardacağıq. Şərtdə soruşulan 4dirsə, 1dirsə üzərinə gələcək. O zaman 12 üzərinə gəl 13, üzərinə gəl 11, üzərinə gəl 4. Bu qaydada çıxardacağıq. Cəm olacaq 40. 40 dənə çıxarsaq hər rəngdə mütləq Bütün rəylərdən mütləq 4-də də olacaq. Növbəti sualımız 8-ci sualdır. 8-ci sual maraqlı sual tiplərindən biridir. E, deməli, deyir ki, tili 6 sm kub formalı standart paxlava var. Bu paxlavanı qablaşdırmaq üçün ölçüləri 18 sm, 3 desimetr, 160 mm formalı kuboid e, qab var. Qabı tam doldurmaq üçün neçə paxta lazımdır? Kuboit deyəndə düzbucaqlı paralelpiped nəzərdə tutulur, yeni adı kuboitdir. Demək, on, e, burada biz hər ikisinin həcmin tapmalıyıq. 18 3 desimetrimiz 30 santimetrdir. 160 millimetrimiz 16 deməli santimetrdir. Və bu qablaşdırmanı böləcək kub formalı, tili 6 sm olan paxlavaya. Kub 6 sm-sə bunun həcmini tapırıq. Yəni 6 * 6 * 6. İndi baxaq, bərabərdir, bərabərdir. 8640. 18.30-a vurub. sm Kop həcmini tapdıq, həcmin bölünsün 216 santimetr kuba. Bərabərdir 40 ədəd bizə lazım olacaq bu qablardan. Neçə ədəd lazımdır? 40 ədəd. Növbəti sualımız 9-cu sualdır. Bu da ə, hər il qəbul suallarında istifadə olunan sual tiplərindəndir. Demək bizdən nə soruşur burada? Deyir ki, uzunluğu 9 metr, eni isə 6 metr olan otağın döşəməsinə hər tərəfdən 60 santimetr məsafə saxlamaqla xalça sərildi. Xalçanın perimetrinə soruşur. Demək düzbucaqlı formasındadırsa, hər tərəfdən 60 santimetr kəsirib saxlayırıqsa, demə 9 metrdən 9 metr 9 santimetr deməkdir. 9 santimetrdən 2 dənə 60. Bura 60, bura 60, bura 60, bura da 60. 2 dənə 60 santimetri çıxırıq. Bərabərdir nəçi olur? 7 metr 80 santimetr. Sonra 600 e, burada eni 6 metrdirsə, 6 metrdən, yəni 600 santimetrdən 2 dənə 60 çıxacağıq. Enlərdən də, uzunluqlardan da eyni qaydada çıxmalıyıq. Bu da eləcə 4 metr 80 santimetr. 4 metr 80 santimetr. Tapdığımız bu xalçanın uzunluğudur, bu da enidir. Perimetrin tapırıqsa, düzbucaqlı formada olduğuna görə, düzbucaqlı formada olduğuna görə 7 metr 80 santimetrin üzərinə gəlirsən 4 metr 80 santimetri vurursan 2-yə. Perimetri tapırıq. Bu da eləyəcək 25 metr 20 santimetr. Perimetrini soruşurdu, biz də tapdıq. Cavabımız B variantı. Növbəti sualımız 10-cu sualdır. 10-cu sualda bizə deyir ki 9:00-da saat 9:00-da məktəbə çatmaq qərarına gələn Aysel 8:48-də yolun 4/3 hissəsini getmişdi. O eyni sürətlə davam edərək təyin elədiyindən 3 dəqiqə gec məktəbə çatdı. Fidan bütün yola neçə dəqiqə vaxt sərf etdi? Deməli, baxaq, e, burada necə olacaq? 9:00-da məktəbə çatacaqdı, amma 3 dəqiqə gecikib. Üstünə 3 gələrək Yen yəni, normalda çatacaq 9 03-də. 8.48-də yolun 4-də 3 hissəsini gedibsə, ondan sonra 1 hissə qalıb da 4-də olduğuna görə. Çıxarıq 8.48-i. Bu da eləcə 15 dəqiqa. Yol 4 hissədən ibarətdirsə, 1 hissəsi, yəni 4-də 1 hissəsi 15 dəqiqa olacaq. 4dən 15 dəqiqə vuranda 60 dəqiqə eləyir. 60 dəqiqəmiz də 1 saat. Cavabımız E variantı. Sonra növbəti sualımız 11-ci sualdır. 11-ci sualda görək bizə nə deyir. Deyir hansı ədədi ən yüksək mərtəbəyə qədər yuvarlaqlaşdırdıqda azalmır? Burada cavab variantlarının üzərində ıı, misalı həll eləyəcək. Ən yüksək mərtəbə 1-ci mərtəbədir. Yəni e, təklik, onluq, yüzlük, minlik. İndi işara vuracağam hamısına belə. Gəlin baxaq. 8-dən sonra 3 gəldiyinə görə 1-ci də azalma olacaq. Bu olmaz. 2-ci də də yenə 4078 yuvarlaqlaşdırsa 4-dən sonra 0 gəlib, bu da artım vermirbsə 7490-dan da sonra 7-dən sonra 4 gəldiyinə görə artım vermir. Sonra 8-dən sonra 5 gəlir. Bəli, bu azalır. Artıq artma olur burada. Amma 2-dən sonra 2 gəldiyi üçün azalma olacaq. Elə cavabımız burada nə olacaq? D variantı. Növbəti sualımız 12-ci sualdır. 12-ci sualda deyir ki, 8-ə bölündükdə natamam qismət və qalığın Ən yox olan iki rəqəmli ədədlərin cəmini tapın. Bu tiplərdə necə yazırıq? Ağər ki ədədi biz 8-ə bölürüksə, 8-dən 1 vahid kiçik 7 qalıqlı ədədlərimiz ola bilər. Birinci ədədi tapmaq istəyiksə 8-in üstünə 1 gəlirik. 9. İlkin ədədimiz 9-dur, 8-ə böldükdə qalıqda 1 və qismətdə 1 qalır hər növbəti ədədimiz artıq nə olacaq? 9 v ay 9 v ay 60 olacaq. 18 27 36 45 9-a bölünənləri götürük də. 54 və ən sonuncusu 63. 9, 7 ədəd yaza bilərdik. 1, ədəd, 2, 3 4 5 6 7 ədəd yazdıq. Amma biz 9-u götürə bilmərik. Niyə götürə bilmirik? Çünki bizə deyilir ki, iki rəqəmlərdən söhbət gedir. Biz ancaq iki rəqəmləri yaza bilərik və yazdıq. Bunun da cəmi eləcə 243. Cavabımız B variantı. Növbəti sualımız 13-cü sualdır. 13-cü sualda E, bu da hər il miq imtahanlarında qarşımıza çıxa biləcək sual tiplərindəndir. Deyər 3-ü 48-dən böyük olan 6 fərqli natural ədədin cəmi 456-dır. Bu ədədlərdən ən böyüyəni çox neçə ola bilər? Demə 3-ü 48-dən böyük olmalıdı. Əsas tələb budur. Mahtural ədəd dediyinə görə mən götürürəm 1 2 3. Ən kiçiklərini götürürəm. Növbəsini götürürəm 49, bir dənə də götürürəm 50. Həm fərqli olsun, həm də üçü 48-dən böyük olsun. Buların cəmini toplayıb 456-dan çıxsam, onsuz o birsə ədəd 48-dən böyük ərik vermiş olacaq. Bunlar ilə 105 təzədən Gördüyüz. 56-dan çıxaram 105-i. Bu da bizə verəcək 351. Deməli 351 bizim cavabımız olacaq. D variantı. Artıq üç e, gördüyünüz kimi 3ü 48-dən böyük oldu. 49, 50, 351. 3 dənəsi bu qaydada oldu. Növbəti sualımız 48 14-cu sualdır və deyir ki, turist yolun 7/3 hissəsini getmişdi. Turist yolun 7/3 hissəsini getmişdi. Daha 14 kilometr getsə, yolun yarısından 3 kilometr çox getmiş olar. Ümumi yolun uzunluğunu soruşur bizdən. İndi baxaq. Demək, turist yolun 7/3-ünü gedib üzərinə 14 kilometr gəlsək yarısından, yəni -də 1/2-dən 3 kilometr artıq olar. Bu tərəfə keçsək -də 1/2-dən çıxarıq 7/3-ü bərabər eləyərik 14 - 3. Çünki o 3 kilometr o yarını keçmiş olub da. 1/2-nə 7/3-ün ortaq məxrəci 14-də. 14, 14 götürərib buranı 7-yə vursaq, buranı 2-yə vursaq 17-dən də 6 çıxanda 1. 14-də 1 hissəsi 14-dən də 3 çıxırı, ə, çıxırıq, qalır 11. X də bərabərdir. 14-ü vurarıq 11-ə. Bu deyilir 154. Deməli 154 kilometr nə olacaq? Getmiş olacaq. Cavabımız B variantı. Ümumi yolun uzunluğu var. Növbəti sualımız 15-ci sualdır. Dəyər perimetrlər cəmi 96 sm olan 6 kvadrat yan-yana qoyuldu. 6. Bura düşməyib. 6 kvadratı yan-yana qoyduqda düzbucaqlı alınar. Alınan düzbucaqlının perimetrini tapın. Demək, 96-nı bölərik, 6 ədəd kvadrat var çəcək 16. Hər birinin perimetri 16dsa 16-nı bölərəm 4-ə. 16-nı 16-nı bölürük 4-ə, düşür 4. Demə hər bir e, kvadratın tərəfi 4-dür. Baxıram 1 2 3 4 5 6 6 kvadratı yan-yana qoyuruq. Hər biri 4dirsə 4dür. Demək, burada enlərdə olacaq 4. Uzunluq oldu 6 dördün 24. Artıq uzunluq olub nəcə? 24. En isə 4dür. Bizdən də perimetrin soruşulur düzbucaqlının. Düzbucağın perimetrini tapmaq üçün 24-ün üstünə 4 gəlib burarıq 2-yə o da eləcə 24 dəstə 4 28 o da 2-yə vuranda 56 sm. Cavabımız olacaq D variantı. Növbəti sualımız 16-cı sualdır. 16-cı sualda görək bizdən nə soruşur. 16-cı sualda deyir ki 5/3 saat üzerinə gəl 24 dəqiqə, üzərinə gəl 720 saniyə - a = 4/3 saat. Gəlin baxaq bunu görək hansı qaydada yazacağıq. Deməli 4/3 saatımız o deməkdir ki 60-ın 5/3 saat, 60-ın 5/3-ü. 60-ı 5-ə bölüb 3-ə vururuq elə 36 dəqiqə üzerinəcə 24 dəqiqə ilə işimiz yoxdur. Qalsın. 720 saniyəndə 60-a bölsək 12 dəqiqə eləyəcək. Bu dəqiqələri bura qədər toplayaq. Eləyəcək 72 dəqiqə. 72 dəqiqə çıxılsın a bərabərdir. 4/3 saat o deməkdir ki, 60-ı 4-ə bölüb 3-ə vuracaq. Bu deyilir 45 dəqiqə. A nəticə olar 72-dən çıxarıq 45-i bərabər olar 27-yə. A-nın qiyməti bərabərdir 27 dəqiqə. Cavabımız E variantı. Növbəti sualımız 17-ci sualdır. Deyər ananın 9 il əvvəlki yaşı qızının 17 il sonrakı yaşına bərabərdir. 4 il sonra ana ilə qızın yaşları cəmi 56 olacaq. Ana ilə qızın yaşları cəmi 56 olacaq. Ananın indiki yaşını tapın. Gəlin baxaq. 9 il əvvəl 9 il əvvəl ana var, bir qız var. Deməyə yazarıq. Ananın yaşın a - 9 = qız - üzərinəcəsin 17. Bərabər olur da a - 9 = qız üzərinə gəl 17. Bunun yaşı bunun yaşına bərabər olur. Ona görə biz burda e, yaza bilərik ki, yaza bilərik ki. Yaşları e, ana - qız = 17 üstə 9 26 yaş. Biz burdan e, o qaydanı tətbiq edərik ki, ana qızından 26 yaş böyükdür. 26 yaş böyükdürsə artıq e, istədiyimiz e, formada tə, e, bunun yaşını tapa bilərik. Ana və qız. Ana x+26 olar, qız isə x olar. Gəl baxaq. Deyir ki bizə e, deməli 4 ildən sonra ananın yaşına da 4 atarsan, bunun da yaşına 4 atarsan. 4 ildən sonra yaşları cəmi 56 olur. İndi baxaq. 2x üzərinə gəl 34 = 56. Sonra 2x bərabərdir 2x bərabərdir 22. x də bərabərdir 11. x tapdıq 11, ananın yaşının yerinə aparıb yaza bilərik. 11 üzərinə gəl 26. O deyir 37 yaş. Cavabımız olacaq 37 yaş. Ananın hazırki yaşı 37 də yaşlı olacaq. Sonra növbət sualımız 18-ci sualdır. Baxaq görək 18-də birdənən soruşur. 18-də deyir ki, qaba bir qədər su tökdükdən sonra Qabla suyun birlikdə çəkisi 19 kq olur. Qabın içərisindəki suyun 4 misli qədər su əlavə elədikdə ümumi çəki 71 kq olur. Ümumi çəki 71 kq olarsa, bizdən e, nəyi tələb eləyir? Boş qabın kütləsini. Gəl baxaq. Deyək bunun içərisində x qədər var, sonra 4x qədər olur. X qədər olanda ümumi qabla bir yerdə 19 oldu. Sonra ümumi 4x-ə qədər tökdükdə bu hamısı 71 oldu. O zaman biz yazarıq burdan e, 71-dən çıxarıq 19-u. Qalacaq 71-dən 19 çıxırıq, alır 52. 52 bu 4x-ə qədər sudur. 52-ni bölərik 4-ə. Çücəcək 13. Hər bir hissə 13 kq-dır. Bir hissə buda 4-dürsə, hissə. 5 hissəmiz var. 5-i buraqıq 13-ə. Bu da eləyəcək 65 kq. Suyun kütləsi 65 kq-dır. Əgər ki, qabın kütləsini soruşursa, 71-dən çıxarsan 65-i. Bu da eləyəcək 6 kq. Cavabımız D variantı. 6 kq boş demə qalpun çəkici olacaq. Növbəti sualımız 19-cu sualdır. Görək 19-cu sualda bizdən nə soruşur? Deyər ki, sinifdəki şagirdlərdən 14-ü musiqi ilə, 15-i şahmatla məşğul olur. Sinifdəki şagirdlərin 5-i nə şahmat, nə də musiqi ilə məşğul olur. Sinifdə də cəmi 30 şagird var həm musiqi hər iki deyək ki həm musiqi həm şahmatla məşğul olanların sayını bizdən soruşur. 30 şagirddən 5 şagirdin çıxaraq çünki bu bizim işimizə yarımaz 25 şagird. 14 nəfəri musiqidür, 15 nəfəri isə şahmatdır. Bunları cəmləyirik. 14 üzərinə gəl 15 çıxılsın bax bu 25 nəfər. Bu da olacaq. 4 nəfər. 4 nəfər hər iki e, fərnəndən məşğul olur. Cavabımız C variantı. Növbəti sualımız 20-ci sualdır, tənliklərə aid olan bir sualdır. Möhtərzədə 240 bölünsün 3 mötərzədə x + 11 - 4 böl 8 üzərinə 30 böl 4 üzərinə gəl 2 = 17. Biz bunu necə yazarıq? 17-dən e, 2 çıxarıq 15. Qaldı burda 15. Bura qədər getdi. 15-i 4-ə vurarıq, onlar 60. -mış. Bu 4-də getdi. Sonra e, 60-ı tapdıq. 60-dan 30-u çıxsaq 30 qalacaq. 30 qalacaq. Sonra 30 qalacaq. 240-ı bu 30-a böləcək. Olacaq 8. Artıq bura qədər gedib hər şey. Bura da gedib. Gəlin yazaq burada. x + 11 - 4 sonra böl 8 = 8-ə. x + 11 - 4 = 64-dür x + 11 = 64-ün üstünə 4 gələndə 68. x də bərabərdir 68-dən çıxırsan 11-i. 68-dən 11 çıxanda qalacaq x də bərabərdir 57. Biz də nəyi soruşur? x-in rəqəmləri cəmini tap. 5 + 7. Bu da olacaq 12. Cavabımız 12, D variantı.